Azad edilmiş ərazilər yaşıl enerji zonalarına çevriləcək. Beynəlxalq bərpa olunan Enerji Agentliyinin assambleyasında iştirak edən Energetika Naziri Pərviz Şahbazovun sözlərinə görə, bununla bağlı beynəlxalq şirkətlərlə əməkdaşlıq ediləcək. Videokonferans formatında baş tutan dünyanın 180-dən çox dövlət və beynəlxalq təşkilatının nümayəndələrinin qatıldığı iclasda, Nazir Azərbaycanda bərpa olunan enerji mənbələrindən istifadə sahəsində də əlverişli investisiya mühitinin yaradılması, özəl investisiyaların cəlbi və iri miqyaslı layihələrin icrası üçün münbit şəraitin yaradıldığını deyib. Bununla bağlı qanun layihəsinin hazırlandığını və bərpa olunan enerji mənbələrindən istifadə sahəsində hərracıların təşkili üçün Avropa Yenidən Qurma və İnkişaf Bankı ilə əməkdaşlıq edildiyini vurğulayıb. Pərviz Şahbazov qeyd edib ki, Azərbaycanda külək elektrik stansiyası layihəsi üzrə investisiya enerji alqı-satqısı barədə müqavilə imzalanıb. Günəş elektrik stansiyası üzrə isə yekun müqavilənin imzalanması üçün danışıqlar davam edir.